Allahın adına. Salam əziz dostlar, biz bu gün FIFA oynayırıq. FIFA videoları da atmağa başlayıram. Vettori. Və Sentosa idi, nə idi? Hazır Sentosa'ya düşdük. Sentosa mı deyim, necə deyirsə. Videolarımızı əziz dostlar devam edirik. Biraz ağa vermişdim videoları. Dinləmək lazımdır axı. Bir neçədən dərs zad oxudum. Başım ağın qaç. Çünki əziz dostlar bir neçədən adama düşdü bu qaç. M500 pas vermə, coinsimi ver. Az gəlbirəm. O da gəlsin, baxaq da. Mən məsələn vektorla oynayacağam. Yaxın məsafəyə keçsəydi, bəlkə qazanmışdım. Gələyim yoxmuş. Sefəsi. Skinim necədir? Bir dəqiqə, 1000 ayıqlamat. 2x-ım olmalı da yevdəymiş. Cürgə lazım. Çanta tapma. Hafif. Sol. Əlbəttə sıxılmayın deyə videoyu dayandıracağam. Burada da səs gəlir bilər. Bu istədiyəm yoxdur. Süt? Əzizə, PUBG video, PUBG tələf xəritə gəlir. Qaçın. Amma mən oynaya bilmirəm. Səbəbi, yaddaş çatmamazlıqdır. Videosunu çəkə bilmirəm. Amma oynaya bilmirəm, amma videosu yox. Video gəlir. Əzizə, evdə oxu bilir gəlir. Tamsını keç, qazını tut deyə çıxa bilir. Adam o da qalxanlı. Bir dəfə nə üçün qoyur? Aha, mənə gör. MP 40-ı var. Yox, bir dəfə var. Hava çıxdı. Adam hardadır? Ay, otur məsəni. Evdə oda qaçaq. Əsə o saçı da olabiləm. Qloza. Yox, bu səbəb qloza sonayım. Adamın var idi, yoxsa mənim görsəndi.
Məndə donuldu. Ayə boş-boş yazmıyım, bir dənə yazdığınızı video çəkmirəm, amma bir yanda FIFA oynayıram, deyim. Oynayan vaxtda şey, necə desəm, qabağıma adamlar çıxır. 5-6 kişi ilə win alıram. Ölürəm. İndi halıma bax. Adam var, da adam var. Ən çox da mən PK gedirəm, düşmürəm, amma gedirəm. Məsələn, bax burada. Axırdadır o. Heykəmi qoyub. Uraq, Vlad anamı geçsəm. Qadar getdim də. Burda. Heç. Burda. Məndə də var. Adam hanı? Görün. Əziz dostlar, əziz dostlar, bu son deyil. Əziz dostlar, video bir də ortalada zatlarda dayana bilər, sizə deyim. Üzüm işte, oha, oha. Amma öldüm. Nice book. Hey! Dostunuz Afrikadır yəqin. Yo. Mən niyə öldüm? Mən niyə burada qaldım? Aha, mah taxtı. Mən bu video istədiyim vaxtda dayana bilərəm. Mən istəmədim. Mən bunu, bu nədir? Ancaq kəfəm mənə vurmuyor, mənə vurmuyor. Bəyvə. Həmsələ, bir cür şey verirəm də, əsəbəşməyin. Bir də səsə gəlbə, özüm istəyəm. Sakit am çox. Çünki evdə yatan var. Ay, baxmadı. Bas bunu. Həyəcan olmaq bu. Mən axama taktikaya verdim. Ancaq axadan gedirəm. Oy, bir də bax. Ay, sən iyi. Şah çıxmaq, ha.
Ya bu... Kimin fokus sanır? Ya bu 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 can övəni kazanacaq. Əziz dostlar, videomuzun sonuna çatırıq. Bugün büyük fail-lar yaşadıq. Pius bir dənə yaxşı bug gəldi ya. Mən sizinlə görüşürəm. Bay bay. Birazdan yeni videosu bəlkə ata bildim. Ha, bu telefon ancaq məşğuldur. Ona görə də bay bay.